Özünüzü təqdim edin. Dəyərli həmvətənlər, mən Həsən Övendur Mahalovlu. Dəfələrlə müsahibələrim olsa da, administrasiyadan və aidiyyatı qurumlardan mənə heç bir kömək olmamışdı. Bunu qeyd edim ki, bildiyiniz kimi, mən dəfələrlə bu barədə məlumat da vermişəm. İlham Əliyevin dostu, mənim Göygöldə torpaq problemi vardı. Onu həll etmək üçün məndən küllü miqdarda vəsait almışdır. Tək mən yox, bir neçə şəxsi aldatmışdır. Həmin məsələ ilə bağlı dəfələrlə aidiyyatı qurumlara, baş prokurorluğa, Bakı şəhər prokurorluğuna, rayon prokurorluğuna, rayon polis idarəsinə müraciətlər etsəm də heç bir nəticə olmamışdır. Qeyd edirəm ki, Dərəbəyli, Xansan arxaya özbaşınalıb, baş alıb getdiyi ölkədə bunlara baxış edən yoxdur. Ona görə şeydən yoxdur ki, şəxs həqiqətən də İlham Əliyevin dostu olduğuna mən çox güman edirəm. İlham Əliyevin dostu olmasa istintaq orqanları ən azından 11-ci dəfə istintaqa dəvət edib zatını alardılar. Məndən başqa ən azı 10 nəfər zərər çəkmiş olsa da heç bir şəxsə vəsait ödənilməmişdir. Qeyd edirəm ki, bundan başqa da bildiyiniz kimi Əliyev rejimi məni tam 5 ildir işlə sınağa çəkdi. Azərbaycan Respublikasının vətəndaşı olaraq bildirmək istəyirəm ki, Azərbaycan Respublikasının ərazilərində Azərbaycan Respublikasının vətəndaşı ən azından işlə təmin edilməlidir. Baş prokurorla şəxsən noyabr ayının 5-ində görüşsəm də mənə bütün köməkliklər olunacağını vəd versələr də yenə heç bir nəticə yoxdur. Qeyd edirəm ki, Dərəbəyliyə və özbaşınalığa yəqin ki, bu dəfə son qoyulacaqdır. Mən nə qədər müraciət etsəm də müraciətlərim baxılmır. Prokurorluğa getdiniz, şikayət elədiniz, dediniz ki, İlham Əliyevin adını verib, dostuyam deyib, mənə pul atıblar. Bax, münasibət necə oldu? Münasibət çox böyük vədlər verildi ki, bizim sənə ən yüksək səviyyədə köməyimiz dəyəcək. Şəxsən baş prokurorunu özməyə qəbul etmiş, ona qədər də məni İlqar Abbasov, Nərmanov rayonunun prokuroru qəbul etmişdir. Ancaq heç bir nəticə yox idi. Qeyd edirəm ki, bu nəticəsizliklərə mən bir canə qala bilmirəm. Tək bir məsələ deyil. Ölkədə mənim barəmdə gördüyünüz kimi burada bir çox adamların şəkilləri var. Bunların hər biri. Anar Ələkbərovla mən görüşmüşəm, ona sözümü demək istəmişəm. Anar Ələkbərov məni görəndə qaçıbdır. Anar Ələkbərov da bilsin ki, İlham Əliyevin vəzirlərindən biridir və onu vəzifəyə təyin ediblər ki, xalqa xidmət etsin. Ancaq Anar Ələkbərov məni görür qaçır. Mən dilənmək üçün yox. Mən Azərbaycan Respublikasının vətəndaşı olaraq problemlərimin həlli üçün məmurlara sözümü deyirəm, fikrimi bildirirəm. Mən ötən ilin mart ayının 29-undan Vüsal Kərimin əlində oyuncaq olmuşam. Bu inzibati bir adam mənə heç bir kömək göstərilmir. Bu dərəbəliklərə son qoyulsun. Sonra 2 gün öncə mən bank olmayan, regional bank olmayan kredit təşkilatından 2 dəfə 3000-3000 pul götürmüşəm. Birində daimi girov qoymuşam, digərində isə qızıl qoyaraq 3000 manat pul götürmüşəm. Bizim xəbərimiz olmadan daimi qızılla götürdüyüm vəsaitə də girov qoymuşurlar. Ondan başqa da qeyd edirəm ki, bunun barəsində mən Yasamal rayon prokurorluğuna getsəm də heç bir nəticə yoxdur. Bu ölkədə anarxiyadırsa, xaosdursa, dərəbəylikdirsə, özbaşınalıqdırsa son qoyulsun. İlham Əliyev, eşit məni. Vilayət Eyvazov, eşit məni. Kamran Əliyev, siz mənə söz vermişdiniz ki, mən sizi yenə qəbul edəcəm. Ancaq mənim problemim hələ də heç həllini tapmayıbdır. Qəbula keçmək istəyirsiniz, qəbula keçmək üçün gəlmişsiniz? Qəbula keçmək üçün gəlmişəm. Bildiyiniz kimi dəfələrlə gəlsəm də qəbul yoxdur. İlham Əliyevin şəkilini çırdılar. Bunlar İlham Əliyevin xidmətçisi olsalardı. İlham Əliyevin şəkilini çırdılar. Bu da bunlar
Görürüm. Ne zahmet olmasa? Ben getirdim sana. Ben kabına geldim. Ben de böyle bir şey problem. Ne bak salasınız? Narahat olma. Gel buraya. Görürsünüz bak bura beledir. Her defa gelirsen polisle karşılaşırsan. Derebeylikle karşılaşırsan. Anarkiyayla karşılaşırsan. Administrasyon kaoslu. Azametli binada hamısı cinayetkar eyleşir. Gel hem 25 yıldır torpaq problemi var. Niye həll olunmur? Ha? İlham Əliyev niye təslim verdi fermanımıza? Sakitcə danış, yavaş yavaş danış. Rəisiniz bilir, rəisinizdən sorğu deyir. Mən 5 yıldır işsizəm. Mənim Göygöl rayonunda 25 yıldır torpaq problemim var. Mənim bankla problemim var. Mənim Ramiz Zeynalovla problemim var. Heç kimlə bağlı. İlham Mehriban Əliyevə müraciət edirsən, bağın yox. Sahibə damara ömrümüzdə müraciət edirsən, baxan yox. Bir-biri ölkən, yəhsi, sahibi var, ya yox, ücret bezmiş, bu qədər olmaz. Yavaş, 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 yavaş,1400 dənə müraciətə baxılmır bu binada. Bəlahətdə dəfələrlə görüşmüşəm. Arar Ələkbərov məni görəndə qaçır gizlənir. Nə bilim, bütün hamı, məni görən hamısı qaçır gizlənir. Məni görən hamısı qaçır gizlənir. Bu qədər olmaz da. Nə qədər olar? Bir dəfə olar, iki dəfə olar, üç dəfə, beş dəfə. Gəlməklə o... Mən 2006-cı ildən hər gün gəlirəm. 2006-cı ildən hər gün gəlirəm. Gedin araşdırın. Bu qədər olmaz da. Bu qədər olmaz. Elə olub ki, aylarla mən hər gün gəlib bura məktub atmışam ki, bəlkə nəticəsi olar, bu gün nəticəsi olar, sabah mən nəticəsi olar, birisi gün nəticəsi olar. Heç bir nəticə yoxdur. Bu nəticəsiz deyə niyə kənardan baxınlar? Niyə? Səbəb nədir? İlham Əliyev, daha bu qədər görməməzliyə getmək olmaz. Bəsdirin. Mehriban Əliyev var. Bəsdir. Mən məmurlar kabinetdə çıxmaq olmur. Hamısını küçədə tutursan, bir dənə də bir anar Ələkbər olar, mənim görəm də qaçır. Elə bir kənar Ələkbər olar, mən deyəm ki, sən bana 10 qəpik ver ya 5 qəpik ver. Yox, mən heç kim dilənçi də öyləm, mən Azərbaycan vətəndaşıyam, mənim işləmək qabiliyyətim var, mənim işlə təmin eləsinlər. Sən necə yetinləşdir, necə də təmin edəcəksin? Necə yetinləşdir, nə qədər yetinləşdir, necə bu qədər də olmur da, mən neyim, heç görür. Bəli komandir. Elnur bəy, sizi kim qəbul edəcək? Bir soruşardınız da. Kim qəbul edəcək vətəndaşı? Mən qəbul edə bilmərəm. Kimdir qəbul şöbəsi müdürünü tanıyırsınız? Zəhmət olmasa. Tanıyırsınız? Administrativ binanın qarşısında çəkiliş aparmaq. Bina var burada. Qarşıda bina. Qarşı keçəndə mən baxacağam, narahat oldum. Heç kim də kömək eləmir. Bu qədər də olmaz da. Bir dəfə olar, iki dəfə olar, üç dəfə olar, dört dəfə olar, beş dəfə olar. Çəkilişi dayandırır. Siz nədən narazısınız ki, nədir? Çəkiliş dayandırmasaz, dayandırmasaq vətəndaşa kömək eləməyəcəksiniz yəni? Vətəndaş yaxınlaşmıyır, biz ona köməliyik. Mən bura minlərlə dəfə yaxınlaşmışam, bir dəfə, üç dəfə yox. Yəni, hamı da yaxşı bilir, minlərlə dəfə, bir dəfə yox, minlərlə dəfə mən bura yaxınlaşmışam. Bu ərazidə məni bütün polislər də tanıyır, məni əksər məmurlar da tanıyır, yəni fayda yoxdur. Yekun tələbinizi bir daha səsləndirək. Yekun tələbim, mənim 25 ildir Göygöl rayonunda torpaq problemim var. Göygöl qoçusu var idi, Arif Seydov. Problemi həll etmirdi. Həmin məsələyə bizi torpaq növbəsini alan Turan Əliyev indi
2 ilə yaxındır ki, Gölgöl rayonu icra başçısını əvəz edir. Nə araşdıran var, nə məsələni aradan qaldıran var. Həmin məsələ ilə bağlı məndən Rizvan adlı şəxs özünü İlham Əliyevin dostu kimi təqdim edərək məndən küllü miqdarda pul almış ki, həmin məsələni aradan qaldıracağım, həll olunmayıb. Həmin Rizvan adlı şəxsin sonradan məlum oldu ki, dələduzdur, tək mənə yox, neçə insana pul atmışdı. Həmin məsələ ilə bağlı Nərmanov rayon polis idarəsində cinayət işi açılsa da bağlanmışdı. Təzədən prokurorun tələbindən bir də açıldı, bir də bağlandı. Bakı şəhər prokurorunun tələbindən bir də açıldı, bir də bağlandı. Kamran Əliyevin tələbindən bir də açıldı, bir də bağlandı. Nə qədər olar bu? Deməli, həqiqətən də şəxs İlham Əliyevin dostudur ki, ona heç kim bata bilmir, heç edə bilmir. Və bildiyiniz kimi mən 2017-ci ildən işdən çıxarılmışam, hələ də heç bir işlə təmin edilməmişəm və mənim işlərimə də Vüsal Kərimli problem yaradı. Bundan başqa da Ramiz Zeynalovla problemim var. Yenə həllini tapmır. Bu məsələlərin hamısı həllini tapsın. Bir dəfə olar, iki dəfə olar, üç dəfə olar. 4-5 dənə problem. Əvvəl nədən narahatsan? Bir çəkin çəkməsən, geniş çək də. Nədən narahat? Ay qardaş, görürəm də mən. Yaxşı sancalar. İndi vəd verirlər. Yəni mən də bilirəm ki, bu vəd həmişə ki, o ümid verici vədlərdəndir. Heç bir faydası da mən bilən qədər də olmur. Yəni,